Bəli, hadisə bugün səhər saatlarında təxminən 2 saat bundan əvvəl Sabunçu rayonu Bakıxanov qəsəbəsi Fətəliyev küçəsi 78 ünvanında baş verib. Hətta partlayışın səsi o qədər güclü olub ki, yaxınlıqdakı sakinlər bu səsə oyanıblar. Aldığımız məlumata görə hadisəyə səbəb qısa qapama olub. Belə ki, yaxınlıqda yerləşən şirkətlərin birinin kondisionerində problem yaranıb və Bakı şəhərində olan server xidmətlərindən birinin əməkdaşı bura gəlib kondisioneri düzəltmək üçün və kondisioneri düzəldən zaman qısa qapanma nəticəsində isə həmin şəxs, yəni işçi hadisə yerində ilə dünyasını dəyişib. O 40 yaşlı Xasmət Hacıyevdir. Və həmçinin aldığımız digər bir məlumata görə isə burada təxminən hadisə nəticəsində iki maşına da güclü ziyan dəyib partlayışı və hətta partlayış nəticəsində arxamda gördüyünüz bu binada, yəni yaxınlıqda yerləşən binanın pəncərəsi də yerindən çıxıb. Hazırda isə hadisənin tam dəqiq səbəbləri araşdırılır. Tam dəqiq səbəblər bəlli olduqdan sonra isə daha geniş məlumat ictimaiyyətə açıqlanacaq. Məndən hələlik bu qədər, İlnarə. Hürü, təşəkkür edirik ətraflı məlumata görə.